Şamaxıda isə yaz mərasimləri təşkil edənlər cərimələniblər. Şamaxı rayon polis şöbəsində əməkdaşları karantin rejimi ilə əlaqədar nəzarət profilaktik tədbirləri davam etdirir. Keçirilən tədbirlər nəticəsində şəhər ərazisində iki fərqli ünvanda yaz mərasiminin təşkil edildiyi müəyyən olub. Müşfiq Səfərov və Samir Məmmədzadəyə məxsus fərdi yaşayış evlərində keçirilən yaz mərasimləri rayon polis şöbəsinin əməkdaşları tərəfindən dayandırılıb, həmin şəxslərlə profilaktik söhbətlər aparılıb, barələrində qanunvericiliyə uyğun tədbir görülüb.